Şərhlərin 80%-də söylürdük. Çəkənin, yazanın, oynayanın ortaya Qurani-Kərim gətirib qoydular və bizə dedilər ki, sizi bu Qurana ant veririk. Onu mümkündürsə dəyişin. 1000-dən artıq imza toplamışdılar o videonu şikayət eləmək üçün. Bu aktyordur, bu insanın peşəsi aktyorluqdur. Bu xanımın peşəsi aktrisalıqdır. Yəni bu da peşəsini icra eləyir, bu da. Mən də ona təklif edirəm ki, ümumiyyətlə aktrisalıq peşəsini ləğv eləyək. Ancaq kişilər oynasın. Ancaq da yəni bu da biraz başqa yerə gedəcək. Sevgi münasibətləri necə çəkəcək? Ey hörmətli xalqım, biz film çəkmək istəyirik. Buyurun, hansı mövzunu seçirsiniz? Amma belə çoxunun şəxsi yaşantısına getsən, yaşam formasına nəzər yetirsən, onlar öz həyatlarında o dəyərləri ciddiyə almırlar. Yəni o çünki bəzən avtosenzura əslində o yaradıcı prosesin də qarşısını alır da. Sən o yaradarkən artıq müəyyən mənada özünü sərhədləməyə başlayırsan. Çətin də olsa, necə deyirlər, şirin idi. ESET Digital Security. Progress. Protected. Çəkilişdə göstərdiyi dəstəyə görə Lupa Studiyaya təşəkkür edirəm. Siz də burada gəlib öz videolarınızı, podkastlarınızı könül rahatlığı ilə çəkə bilərsiniz. Bugün çox maraqlı bir qonağımız var. Son bir ildə Azərbaycanda 2 səs-küy gətirən iş oldu. Biri müsbət, biri nisbətən mənfi mənada. Onların həmin işlərin müəllifi, rejissoru Elvin Rüstəmzadə ilə bugün söhbət eləyəcəyik. Podkastımıza başlamamışdan qabaq sponsorumuz ESET haqqında bəhs etmək istəyirəm. ESET kiber təhlükəsizlik sahəsində 35 ildən çox təcrübə ilə dünyanın qabaqcıl şirkətlərindən biridir. ESET Avropanın ən böyük kiber təhlükəsizlik şirkəti olmaqla birgə həm də Azərbaycanda artıq 3 ildir öz ofisi ilə fəaliyyət göstərir. Həm fərdi istifadəçilər, həm də korporativlər üçün inkişaf etdirdiyi həllərlə rəqəmsal dünyanı daha da etibarlı edir. Azərbaycan kino mədəniyyətini dəyərləndirdiyi və bu layihəyə dəstək olduğu üçün ESET Azərbaycana təşəkkür edirik və başlayırıq. Xoş gördük səni Elvin. Xoş gördük. Necəsən? Yaxşı, qəşəng də günəş var, əladır. Özünü necə hiss eləyirsən? Yaxşı. Son bir ildə Azərbaycan kinosunda, serial sahəsində belə biraz gündəmə çox gəldin. Mən özümü yaxşı hiss edirəm, amma belə nəyinsə təsirində çox qalan bir insan deyiləm. Bir iş idi, yaxşı oldu. Yəni vətəndaşlardan gedir söhbət. Ümid edirəm davamı olar. Təbii vətəndaş A'dan da danışacağıq, amma eyni zamanda istəyərdim ki, ayıq sürücüdən də danışaq. Ayıq sürücü belə biraz gözlənilməz bir şəkildə diqqət çəkdi. Sənin ilk reaksiyon bu məsələ necə oldu, xüsusilə Buzovna əhalisinin bu kəskin etirazlarına? Hər şey bir statusdan başladı. Facebookda yazılan statusun məğzi təxmini belə idi. Niyə məhz Buzovna? Sanki biz bunu qəsdən eləmişik kimi. Açığı mən heç vaxt elə bir PR-a getmərəm. Elə bir səs-küyə səbəb olmaq istəmərəm hansısa bir çəkdiyim məhsulun. O statusu birinci açıq ciddi yanaşmadıq. Mən də kimsə yazıb da. Sonra bu statusların sayı çoxalmağa başladı bu yazıların. Başqaları da yazmağa başladı öz profillərində. Niyə Buzovna, niyə Buzovna? Və şərhlər yazıldı çoxlu. Şərhlərin 80%-də söylürdük. Çəkənin, yazanın, oynayanın, bilmirəm. Yəqin hər kəsin bir söhbət tələbatı var, onu ödəmək üçün fürsətləri düşmüşdür əllərinə. Və ən pik hədd orada oldu ki, aktyorlara müəyyən təzyiqlər olundu. Mən qətiyyən demirəm ki, Buzovnalılar təşkilatlanıblar və hansısa gəncləri öyrədiblər ki, bizim aktyorlara təzyiq eləsinlər. Qətiyyən. Hər kəs bir evdən çıxır, hər kəsin formalaşdığı bir yaşam tərzi var. Yəni, artıq mən gördüm ki, bu problemli bir məsələyə çevrilir. Təkcə bu təzyiq məsələsi deyil, rəylərdə Buzovna kontekstindən çıxarmışdılar söhbəti. Rayonlu, Bakılı söhbəti gedirdi. Gənclər bir-birlərini davaya çağırırdılar. Rayonlara gəlmələr deyirdilər bəziləri. Gördüm, belə iyrəncləşir artıq bu məsələ. Elçin Ağazadə var, bizim rejissor dostumuz. O təklif elədi ki, sən bəlkə Buzovnalılarla görüşəsən. Mən bizim aktyor Səmimi Fərhadla getdim. Onların ağsaqqalları, axundlar idi onlar və Mirzə kişi var, aktyor o idi. Biz onlarla görüşdük və çox səmimi bir söhbət getdi. Qətiyyən nə bir bizə bir diktə, nə bir baskı, belə bir şeydən söhbət gedə bilməz. Onlar bizi vəziyyəti başa saldılar ki, eyni əslində mənim düşündüyüm, gördüyüm məsələlərdən çıxış elədilər ki, Buzovna məsələsindən yayınır artıq söhbət. O gənclər orada bir-birlərini incidirlər. Biz bundan narahatıq. Lütfən, mümkündürsə onu dəyişin. Hətta ortaya
Qurani-Kərim gətirib qoydular və bizə dedilər ki, sizi bu Qurana ant veririk. Onu mümkündürsə dəyişin. Mən onların səmimi qəbul elədim, səmimiyyətlərinə inandım, narahatlıqlarım belə özümdə bir daxildə hiss elədim, empatiya qurdum onlarla, belə deyim. Və biz buzovnanı dəyişib Baxovça elədik. O ağsaqqalların xətrinə, belə deyim. Və əvvəldən də qeyd elədiniz ki, bu Başqa bir planetdə keçir. Zaten Baxovça da uydurma bir yer adıdır. Orada hətta zarafat eləyirlər rəylərdə ki, mən bir Baxovçalı olaraq buna qarşıyam. İnsanlar belə bir əyləncə tapdılar özlərinə. Və biz bunu dəyişdik. 230 min insan izləmişdi Ayıq sürücünü. Bilirsiniz, Ayıq sürücü ciddi bir sənət materialı kimi bəzi sənətçilər tərəfindən müzakirə olundu. Onun orada o söhbətlərin yeri yox idi. Nəyə görə? Bu YouTube üçün çəkilmiş bir əyləncə xarakterli bir materialdır da. Yəni YouTube'da doludur belə şeylər. Biz bunu çəkdik və ilk 4-5 gün hər şey çox yaxşı gedirdi. 100 mini keçmişdi artıq. Sonra buzovna söhbətindən sonra məsələ belə bir hal aldı və həll oldu. Bəs necə düşünürsən? Sizcə krizisi idarə edə bildinizmi? Mən elə gəlir ki, ilk reaksiyalardan bunun qabağını ala bilsəydiniz, necəsə bu qədər böyüməzdi. Bilirsiniz, onlar çoxdular, biz azıq. Mən təbii ki, sənətçilərdən gileylənmək fikrim yoxdur. Amma onlar da görünür bu mentalitet təfəkkürü deyim də, bilməm indi buna nə ad qoyum. Bizim sənətçilər də deyəsən hesablaşırlar onların məntiqi ilə, onların bəzilərinin məntiqi ilə. Yəni bu bütün Azərbaycan xalqına aid deyil. Çünki bizi yetərincə dəstəkləyən adamlar var idi ki, bu sadəcə bir kinodur. Onlar təşkilatlana bildilər. Onlar mindən artıq imza toplamışdılar o videonu şikayət eləmək üçün. Biz sənətçilər açığı belə bir bu məsələdə təşkilatlana bilmədik, istəmədik, yəqin narahat olduq. Ya da bu məsələlərə yəqin sənətçilərin çoxu da həssasdır. Orxan Mərdan kimi salam göndərirəm buna. Onlar təşkilatlandılar, onlar qalib gəldilər. Mən açığı mən qalibin əlini sıxıram. Mən necə deyim? Çünki biz eləsəydik, bəlkə biz qalib gələrdik, bəlkə biz onları inandıra bilərdik ki, bu sadəcə bir kinodur. Amma onlar inandırdılar ki, bu filmdə olsa biz o adı orada istəmirik və nəticə əldə elədilər. Əslində orada çox maraqlı bir şey oldu ki, sonradan reaksiyalarda belə sizi müəyyən qədər qınayanlar oldu ki, bəs siz diktəyə boyun əydiniz və s. və ilaxır belə şey. Amma o adamlar məsələn əvvəldən sizə dəstək olmurdular. O necə göründü? Necə hiss elədiniz bu situasiyanın içində? Bilirsiniz, hətta belə bir şey oldu. Hansı ki bu döyüş mərhələsində çox az dəstək gördü. Yəni ayıq sürücünü müdafiə edənlər çox az oldu. Sənətçilərdən gedir söhbət. Hansı ki bu məsələ artıq həll oldu. Buzovna adı oradan çıxarıldı, Baxovça olundu. Bunlar üzülməyə başladılar. Heyf, gərək eləməzdiniz. Lazım deyildi. Birləşərdik, qoymazdıq da. Demirəm, döyüşərdik o sakinlərlə. Qətiyyən. Yəni çoxluq olsaydıq, bəlkə daha yaxşı fikrimizi ifadə eləyərdik, bəlkə inandırardıq. Bu baxımdan deyirəm. Belə. Orxan Mərdan da bu yaxında 1-2 gün bundan qabaq belə bir açıqlama verib ki, Azərbaycan qadınına o cür göstərmək yaraşmır. Səncə Azərbaycan qadınına o cür göstərmək yaraşırmı? Orxan Mərdan da oradan dəyərli prodüserdir. Amma mən o çıxışına baxdım, açığı niyə Orxan Mərdan özündən bir ağsaqqal obrazı yaratmağa çalışır, o məni biraz təəccübləndirdi. Orxan Mərdan yetərincə kinonun içində olan insandır, kinoya hakim olan bir insandır. Bir çox filmlərin rejissoru, ssenari müəllifi və prodüserudur. Mən düşündüm, yəqin Orxan kinodan uzaqlaşıb artıq. Çünki mən başqa cür adlandıra bilmədim onu. Təəssüflənərəm uzaqlaşsa. Çünki uzaqlaşıb bu yönə getməyi də biraz qəribə göstərir Orxanı. Bilməm, yəqin Orxan biraz emosional insandır. Belə şəxsi tanışlığımız çox belə güclü yoxdur, amma belə çıxışlarına baxıram. Çox vaxt həqiqəti danışır kino sahəsindəki problemlərlə bağlı. Amma biraz emosional insandır. Emosional danışmağa başlayır və ümumiyyətlə veriliş olmağını da unudur. Kameraları da unudur. Çönür olur, biraz çevrilir çayxana söhbətinə. Amma o onun öz fikridir. Yəni mən Orxana hörmət edirəm və belə. Azərbaycan qadını niyə belə göstərirsiniz? Ümumiyyətlə çox gülünc bir şərtdir də, yəni bunu demək. Aktyorlarımız,
1898-ci ildən Azərbaycan kinosu yaranandan bu yana filmlərdə, indi isə seriallarda Azərbaycan aktyoru pedofili də oynayır, vətən xainində oynayır, əclafı, şərəfsizi oğraşı oynayırlar, amma heç kim girib ora yazmır. Niyə Azərbaycan kişisini belə göstərirsiniz? Tamam, bu da Azərbaycan aktyordur və Azərbaycan kişisidir də bunu da oynayan. Amma heç kim girib yazmır. Niyə Azərbaycan kişisini belə göstərirsiniz? Amma məsələ qadın mövzusuna keçəndə niyə Azərbaycan qadını belə göstərirsiniz? Əziz yoldaşlar, bu aktyordur, bu insanın peşəsi aktyorluqdur, bu xanımın peşəsi aktrisalıqdır. Yəni bu da peşəsini icra eləyir, bu da. Niyə bu o pedofil obrazı möhtəşəm yaradanda deyirik ki, necə gözəl oynayır bu aktyor, halaldır bu aktyora. Demirik ki, Azərbaycan kişisini niyə belə göstərirsiniz? Amma qadın aktrisa fahişəni oynayanda niyə Azərbaycan qadını belə göstərirsiniz? Mən də ona təklif edirəm ki, ümumiyyətlə aktrisalıq peşəsini ləğv eləyək. Ancaq kişilər oynasın. Ancaq da yəni bu da biraz başqa yerə gedəcək. Bu sevgi münasibətləri necə çəkəcək? Ancaq kişilər oynasın da məsələni köklə həll eləyək də. Başqa bir ağlıma bir şey gəlmir. Bir də mövzu seçimi məsələsində məsəl üçün də nazirlik müsabiqə keçirir. Ümumiyyətlə nazirliyin müsabiqələrini dayandıraq. Müsabiqəni xalqla keçirdək. Məsəl üçün mövzuları yazaq, punktlar qoyaq, altdan da logline-ların yazaq və xalqa müraciət eləyək. Ey hörmətli xalqım, biz film çəkmək istəyirik. Buyurun, hansı mövzunu seçirsiniz? Mövzunu seçim eləsinlər. Altdan da bir kart qoyaq, pul göndərsinlər, onların istədiyini çəkək. Daha başqa mən bilmirəm bu. Mənə bəzən ayaq sürücü ilə bağlı deyirlər ki, sən cəmaatın istədiyi şeyi çəkmirsən, kütlənin arxasınca getmirsən. Mən deyirəm ki, xeyr, kütlə deyir ki, bunu çəkmə. Bu mövzunu çəkmə. Mən çəkməsəydim onların arxasınca getmiş olurdum. Onlar deyir çəkmə, mən çəkmişəm. Bu zovnadı idi problem, onda dəyişdi. Amma milli mənəvi dəyərlər, belə bir çox səliqəli bir cümlədən yapışıb bəziləri. Milli mənəvi dəyərlər. Bunu deyənlərin çoxu da milli mənəvi dəyərlər cümləsinin, necə deyim, kölgəsində gizlənən adamlardır çoxu. O kölgədə gizlənərək, o dəyər deyərək ondan pul qazanırlar, ondan hörmət qazanırlar. Amma belə çoxunun şəxsi yaşantısına getsən, yaşam formasına nəzər yetirsən, onlar öz həyatlarında o dəyərləri ciddiyə almırlar. Amma mənfəət olanda təbii ki, dəyər, milli mənəvi. Nə dəxli var milli mənəvi dəyər? Yəni, mövzu seçimi sərbəstdir, azaddır. Zaten sənətçinin o müsbət tərəflərindən biri budur da, mən özümü azad hiss eləyə bilim. Və YouTube kimi bir yerdə lap azadsan. İndi də o azadlığı əlimizdən almaq istəyirlər ki, YouTube'da da azad olma. YouTube'da da bizim diktəmizdən olan mövzulara müraciət elə. Bizim istədiyimiz mövzulara müraciət elə, istəmədiyimizi çəkmə. Xeyr əzim, YouTube'un gözəlliyindən icazə verin, normal faydalanaq. Əslində sən dediyin o kartla ödəniş maraqlı bir versiyadır. Yəni insanlar ən azından film çəkilməyinə dəstək olarlar da. Bilməm daha nə qədər pul yığılacaq, axırda açıb görməyək ki, 200 manat pul yığılıb, amma ola bilər elə bir versiya. Mən məsələn ictimai tərəfindən çıxıb biraz da yaradıcı tərəfinə keçmək istəyirəm, çünki bu haqqda ictimai tərəfi barədə çox danışıldı. Yaradıcı tərəfində səncə bu cür təzyiqlər, bu cür müəyyən qaydalar, çərçivələrin olması sonda avtosenzuraya gətirib çıxardırmı? Çünki məsələn də gələcəkdə bir insan artıq biraz daha ad çəkəndə biraz daha başqa cür düşünmək və ya bu kiməsə xətrinə dəyər kimi düşünmək, bu artıq avtosenzura formalaşdırırmı səncə? Bizim o Buzovna sakinlərindən Seyfullah var idi, orada qardaş, çox mərifətli bir insandı. Biz o ilə kontaktdaydıq, hansı ki biz Buzovnanı Baxovçaya çevirdik. İnsanlar başladı onları tənqid eləməyə. Sosial mediada daha çox da gənclər başladı onları tənqid eləməyə ki, siz kinoya senzura gətirirsiniz, siz mane olursunuz, filan beş məkan və Seyfullah mənə dedi ki, insanlar bəziləri bizə təkraramiz sözlər yazırlar, filan, yəni senarist də bu barədə fikirlərini ifadə elədi ki, baxıb bu artıq bizlik məsələ deyil. Biz siz deyəni elədik, amma sonrası artıq biz nə edə bilərik? Yəni necə ki Buzovna da dəyişdirilməlidir deyən şəxslər olduğu kimi dəyişdirilməməli idi deyən insanlar da var. O artıq bizim iradəmiz xaricində məsələlərdir. Biz siz deyəni elədik. Amma mən düşünürəm ki, bu təkcə yer adı ilə bağlı məsələ deyil. Bilirsiniz, o sakinlərin bəziləri qalib oldular. Hər şey qaydasındadır. Amma ümumi biraz da xalqın müəyyən kəsimi qıcıqlandırdı bu məsələ. Ki, yəni
necə bir ölkədə yaşayırıq biz axı belə azad bir ölkəyik. Fikir azadlığı var, kino azadlığı var. Bu necə oldu ki, yəni hansısa gənclər bir qısa metraj çəkiblər, orada bir ada ilişir bəzi insanlar. Bəlkə də gələcəkdə hansısa filmdə belə bir konflikt olsa, belə bir hansı ki konflikt yaradan bir söz, bir cümlə, bir ifadə olsa, düşünürəm ki, bu sakinlərin üzərinə düşdüyü qədər artıq düşülməyəcək. Biraz insanlar ehtiyatla davranacaq. Çünki yenə deyirəm, vəziyyət onların xeyrinə dəyişdi. Biz dəyişdirdik. Amma gedişat lap da onların xeyrinə olmadı. Qınanıldılar bir balaca. Bəs avtosenzura tərəfdən necə? Avtosenzura olaraq sən özün bir yaradıcı insan olaraq bu kimi maneələri avtosenzuraya gətirib çıxaracağını düşünürsən? Məsələn, sənin özündə belə bir şey olarmı? Məsələn, ehtiyat olarmı ki, sonra bu başqa bir yerə yozular və s. Yəni o çünki bəzən avtosenzura əslində o yaradıcı prosesin də qarşısını alır da. Sən o yaradarkən artıq müəyyən mənada özünü sərhədləməyə başlayırsan. Bəzən mənə ssenari təqdim eləyirlər. Hansısa ssenaristlər oxuyuram. Deyirəm ki, sən bunu çək festivala göndər. Artıq mən senzura qoyuram orada ki, mən bunu bu ölkədə çəkə bilmərəm. Amma o daha biraz qarışıq məsələlərdə, orada hansısa bir ada görə yox, belə sadə məsələlərə görə yoxdur. Təbii istəmərəm xalqı aqressivləşdirim, tamaşaçını belə də nifrət qusdurum bizə tərəf, bizə qarşı. Mən onu istəmərəm. Doğrudan da elə mövzular var ki, onu burada çəkib burada yayımlamamalısan. Elə məsələlər var ki. Amma o lap belə bilirsiniz, lap belə necə deyim, desəm spoiler verirəm də başqasının ssenarisini. Yəni, başa düşdüm. Bu bir də mənim də diqqətimi çəkdi. Maraqlı məqam odur ki, siz vətəndaş A-da istifadə elədiyiniz kənd adı əslində fake addır da, Abdal bəyli. Amma o qədər belə doğma səslənir ki, elə bilsən ki, hansısa Azərbaycan kəndi. Orada proses necə baş vermişdi bə? Abdal bəyli adını mən qoymuşam. O, yəni bayanı dəyişib eləmişəm Abdal bəyli. Ümumiyyətlə elə bir yer adı da yoxdur. Düzdür, kökü var sözün, olub əvvəl, amma ləğv olunub o kənd adı. Sonra birləşdirib bu 2-3 sözü Abdal bəyliyə çevirmişəm. Orada məsələ nədir? Orada məhz dəyişilməlidir. Çünki vətəndaş adı orada göstərilən obrazlar o kəndin sakinləridir. Yəni, görünür ki, bu kənddə yaşayırlar, bu kəndin sakinləridir. Yəni dəyişsək daha yaxşıdır. Çünki o kəndin sakinlərini niyə elə göstərək ki, biz onların niyə xətrinə deyək. Amma şeydə ayıq sürücüdə. Ümumiyyətlə bu qadın Bakılı deyil. Ümumiyyətlə danışanların ləhcəsindən bilinir ki, bunlar yəni Bakılı deyillər. O qadın bu zonalı deyil. Yer olaraq bu zonada yaşayır. Məncə vətəndaş adı Abdalbəyli qoyulmağı məntiqlidir. Oranın insanların gördüyümüzə görə. Yaxşı, bəs indidən geriyə dönüb baxanda vətəndaş A-nın bu qədər uğurlu olacağını gözləyirdinmi işə başlayanda? Mən açıq uğurlu olacağını gözləyirdim. Bu vətəndaş sosial dramdır və mövzu etibarilə də çox insanlara yaxın məsələlərdir. Oradakı qəhrəmanlar da bizim həyatda gördüyümüz insanlardır. Hekayələr də dinlədiyimiz və ya şahid olduğumuz hekayələrdir. Amma açıq bu qədər gözləmirdim, nə yalan deyim. Yəni bu qədər gözləmirdim. Bizi də biraz təəccübləndirdi, lap bu qədər olmağı. Amma çox əziyyət çəkdim. Orada hansı bir an oldu ki, belə çox belə uğurlu olduğunu hiss elədiniz? Belə bir sanki bir dönüş nöqtəsi oldumu proses içində? Çünki məsələn birincisi yayımlayanda o qədər də, amma hər seriya yayımlananda daha da belə daha çox insana yayıldı. Bilirsiniz hardan başladı əsas hansı ki gördük ki bu izlənir və potensialı yüksəkdir, bu daha da izlənəcək. Birinci bölümdə artıq konflikt var idi. Uşaqlar qaçır, onu axtarırlar və sonrakı bölümlərdə hansı ki bu müəllimə məktəbə gəlir və o kənd sakinləri ilə, məktəbdəki digər işçilərlə onun ki mübarizəsi, konflikti başlayır. O dialoqlar da maraqlı idi. O belə hadisə kimi də maraqlı məqamlar çox idi. Mən gördüm oradakı söhbətlər insanlara maraqlıdır. TikTokda götürüb paylaşırlar və s. Gördüm, amma düşündüm ki, digər bölümlərdə daha çoxdur belə məsələlər. Deməli, bir də mən çəkəndə serialı həmişə məsələn vətəndaş şahını çəkəndə Asimanla da biz müzakirə edirdik. Deyirdi, elə eləyək ki, get-gedə daha da maraqlı olsun. Yəni 3-4 bölüm tamaşaçını öyrəşdirək, sonra da başım buraq belə eləməyək də. Doğrudan da mən əlimi vicdanıma qoyuram, çəkiliş məkanında, çəkilişdə, setdə bütün səhnələri hamısına eyni səviyyədə yanaşmağa çalışmışam, heç birini yola verməmişəm.
Bəs filmin çəkilişləri zamanı nə kimi, daha doğrusu serialın çəkilişləri zamanı nə kimi çətinliklər olurdu? Çünki məsələn orada bir dron söhbəti də var idi. Sonra o ictimai televiziya rəsmi olaraq onu təkzib elədi və s. İctimai televiziya belə bir şeyi təkzib eləməyib. Qətiyyən ictimai televiziyanın nə Facebook səhifəsində, nə Instagram belə bir yazı görə bilmərsiniz. Sevinç Əliyevanın production, yəni SVN, Sevinç SVN-in adından belə bir açıqlama yayımladı və orada qeyd elədi ki, ictimai televiziyanın da fikri belədir. Yəni belə. Mən ictimaidə belə bir rəsmi bir məlumat görmədim açığı. Dron söhbəti biraz qarışıq məsələdir. Çünki burada danışa bilməyəcəyim məsələlər var, hansı ki ordu baxımından belə deyim. Yəni müəyyən bir danışıqlar getdi və bu barədə danışmasaq daha yaxşıdır deyildi və bağlandı söhbət. Hərə öz doğrusunda qaldı. Əsas doğru göz ardı edildi məcburən. Bəs digər çətinliklər necə? Məsələn, orada çünki məsəl shortiklə bağlı da nəsə iradlar olub və ya çəkiliş zamanı ümumiyyətlə də, yəni bir çəkiliş prosesi barəsində. Əslində çoxum danışmışam digər verilişlərdə. Bəli, shortiklə bağlı olub məsələ ki, shortik geyinməsin qadınlar və kişilər bizdə, yəni bizim işçilər. Ümumiyyətlə sonra əsas çətinliyi deyə bilərəm. Bizim çətinlik nə idi? Biz Gəncədə oteldə qalırdıq və hər gün 20 kilometr yol gedirdik Daşkəsənin Bayan kəndinə və yollar çox əcaibdir, belə burla. Və hər səhər biz bu rutini eləyirdik, yəni yuxudan dururduq, 20 kilometr yol gedirdik. 20 kilometr böyük bir məsafə deyil, amma yolların çətinliyini nəzərə alanda 50 dəqiqə, 1 saata gəlib çatırdıq ora. Bəzən olurdu yağış yağırdı, bəzən olurdu yollar sürüşürdü və s. Düşünürəm bizim əsas çətinliyimiz budur. Kənddəki çətinliyimiz də oradakı bütün evlər qayaların üzərindədir. Və kəndin o başından bu başına avtomobillə getmək olmur, yeriməlisən mütləq və yeriyəndə də biraz çətinlik yaşırdı, çünki bizim heyət Bakı mühitində böyümüş insanlar. Biz belə çöldə bayırda biraz çətinlik çəkirik. Çətin də olsa, necə deyərlər, şirin idi. Əslində Bayan kəndi Azərbaycanda daha əvvəl də müraciət edilən bir kənd. Məsələn, Mən ki gözəl deyildim filmi də orada çəkilib. O kəndin özünün tapılması necə oldu? Niyə o kəndi seçdiniz? Səhv etmirəmsə Sarı Gəlində orada çəkilib. Yox. Dəqiq bilmirəm, Sarı Gəlini bilmirəm, amma Mən ki gözəl deyildim dəqiq bilirəm ki, o Bayan kəndində çəkilib. Bu kəndi seçmək məsələsi necə baş verir? Mənim ümumiyyətlə yaşıllıqdan xoşum gəlmir. Biraz şeydir də, elə çəkirsən aktyorun fonu xromakeye oxşayır. Biraz yaşıllıqdan xoşum gəlir, qaçıram. Həm də burada bir məsələ var. Mən ssenarini oxuyanda o qəhrəmanların daxili aləmi var da orada. Mən o daxili aləmə daha çox belə bir bozluğu, daha çox belə daş bir mühiti, daha rəngsiz bu tonları niyəsə, yəni gördüm. Məkan olaraq. Çünki mənim üçün məkan da bir obrazdır. Necə ki tamaşaçı filmə, seriala baxanda o xarakteri yadda saxlayır, onu mənimsəyir, cizgilərinə qədər, danışığına qədər. Eynilə məkanı da özünə doğmalaşdırır və aktyorda o detalları yadda saxladığı kimi məkanda da yadda saxlayır. Və bunun baxımından məkan çox əhəmiyyətlidir və məsələn siz fikir verirsiniz ki, Vətəndaş A-nın ümumi rəng tonunda biraz belə sarımtıllıq, biraz qəhvəyilik və s. var. Bu mənə harda gəlir? Mən Tarkovskinin Stalker filmini çox sevirəm. Orada o totalitar rejimi göstərmək üçün istifadə elədiyi rəng belə pas kimi belə bir rəngdir. O mənə gənclik vaxtımdan belə hopub mənə. Əslində mənim motivimə də uyğundur. Çünki burada da insanlar o rəngi yaraşdırdım o materiala. Anlata bilirəm. Ona görə də məhz Stalkerdəki o pas rəngin bura adaptasiya eləmək istədim ki, Vətəndaş A-da da o effekti alım və yaxşı ol. O effekti almaq istəyirəmsə, mən tam yaşıllıqda çəkə bilməzdim. O bozluqda çəkə bilərdim ki, oturda bilim o rəngi. Əslində, məsələn, filmin əvvəlində baxanda biraz o sarımtıllığı biraz daha belə həm şərq çalarını verir. Məsələn, İran filmlərində o, həm də biraz daha belə, necə deyim, biraz daha romantik çalarlar verir. Amma hekayə irəlilədikcə o bütün o rəngsizlik əslində bütün hekayənin tonuna da oturur. Mən o rəngə ölünün rəngi adını qoymuşam. Niyəsə və ölüm düşünəndə mən o rəng gəlir mənim ağlıma, açıq deyim. İndi mənim yanaşmam təbii ki. Niyəsə ölümü düşünəndə o rəng canlanır mənim beynimdə, təxəyyülümdə. Qəhrəmanların geyim məsələsində də, geyim rəssamı da, elə Sevinç xanımın özü də
hansı ki uyğunlaşdırmağa çalışmışıq, tonlar uyğun gəlsin. Yəni vətəndaşa davay gedək serial çəkək, bu məntiqlə çəkilmiş bir serial deyil. Doğrudan hazırlıq, pre-production mərhələsində bir xeyli düşünülüb üstündə. Bəs pre-production mərhələsində aktyor və aktrisa seçimləri necə oldu? Məsələn, o casting prosesi necə getdi? Məsələn, mənə çox maraqlıdır. Vətəndaşada 105 danışan aktyor var. 105 danışan da, irilik xırdalı. 105 danışan aktyor var və bizdə orada ən çətin etap bu hansı ki sinifdəki şagirdləri seçmək oldu. O şagirdlər İncəsənət Universitetinin tələbələridirlər və hamısının elsəvəri çıxmaq şərti ilə Azdramanın aktyorudur, çox istedadlı aktyordur. Elsəvəri çıxmaq şərti ilə oradakı demək olar bütün aktyorların ilk işidir. Və təsəvvür eləyin, bu aktyorlar İncəsənət Universitetində ancaq tamaşalarda oynayıblar, ya kurs işlərində, ya nə bilim kiminsə diplom işində və s. Düz aktyor teatrda da aktyordur, kinoda da aktyordur, amma biraz Azərbaycan teatrı sanki başqa məntiqlə çalışır. Biraz orada pafos elementi var, bir balaca, necəsə var da bu bizim teatrda. O gənclər də oradan gəlir. Onlarla bir aydan artıq məşq eləmişəm mən onlarla. Bir-bir, sonra kütləvi şəkildə. Tamam başqa bir yöndən dartmışam, başqa bir yönə salmışam. Elə bir ki, tamam zid şeylərlə məşğul idik. Orada gedib obraz üzərində düşünüb, onu təhlil eləyib gəlir, amma çox belə yüksəkdən, pafosla onları yığa-yığa, yığışdıra. Məsəl üçün ən böyük problem onlara bir cümlə var mətndə, hansısa bir sözə xüsusi vurğu vurmaq məsələsi. Mən deyirəm ki, bunu siz niyə eləyirsiniz? Buna niyə xüsusi vurğu vurursan? Bu sözün birincisi burada bir xüsusiliyi yoxdur. Sanki onu eləməsə, o məntiqi vurğunu eləməsə, o cümlə ona yapışmır da, bilmirəm. Yəni o teatrdan gəlir, başqa bunu bir adlandıra bilmirəm. O yumuşalda. Mən həmişə deyirəm ki, bizim aktyorun əksiyi yoxdur, artığı var. Onun artıqlarını onun əlindən almaq lazımdır ki, özünə qayıda bilsin və o səmimiyyət əldə eləyə bilək, inandırıcılığı. Ümumi çəkiliş günləri 72 gün ya 74 gün olduğunu 72 gün olduğunu dedin. Bəs bu 72 gün hansı perioda yayıldı? Məsələn, bir 5 aylıq mı, 6 aylıq mı? Biz səhv eləmirəmsə 12 günün 60 günün çəkdik Daşkəsəndə, səhv xatırlamıramsa 12 günün Şamaxıda çəkdik. Arada bir 2-3 ay fasilə oldu. Yenidən getdik, ardın Şamaxıda çəkdik. Amma final səhnəsini biz çəkməmişdik. Final səhnəsi qalmışdı. Final səhnəsinin xeyli 5-6 ay keçdi bəlkə də. O final səhnəsi qaldı. O 5-6 ay ərzində də biz prodüserlə dalaşdıq. Biz prodüserlə yollarımızı ayırdıq, amma o finalı çəkməliyik biz. Amma küsülük. Və setə gəldik. O məndən küsüb, mən ondan küsmüşəm, amma o da peşəkar davranış sərgilədi. Mən də öz işimi icra eləməyə gəlmişəm. Normal sanki o hər hansı çəkiliş günlərindən biri kimi çəkilişimizi elədik. Sağollaşdıq, belə bitirdik. Bəs o 5-6 ay fasilə belə aktyorlarda müəyyən bir qopulluq falan yaratmamışdı ki, yenidən onları həmin atmosferə daxil etmək çünki çətin məsələdir. O 5-6 ay elə biz bilərəkdən lazım idi bizə o 5-6 ay uzanmağı. Çünki nəyə görə? Uşaqlar son zəng səhnəsidir o. Biz göstəririk ki, müəyyən zaman keçib, yəni biraz kökəlib, biraz saçı uzanıb. O məntiqlə bizə lazım idi ki, insan biraz dəyişsinlər vizual olaraq, faktura olaraq biraz dəyişsinlər. Bəs siz gəncləri vurğuladınız da, gənclərdən əlavə belə tanınmış aktyorlarımız da, onlarla iş necə gedirdi? Bizdə əsas obraz Günəş Mehdizadə və Qurban İsmailov oynayırdı, əsas qəhrəmanları. Doğrudan da ikisi də çox peşəkar aktyorlardı. İndi Qurban İsmailov aydın məsələdir ki, həm teatr sahəsində, həm kino sahəsində, belə desəm sözün demiş bir aktyordur. Onunla işləmək çox rahatdır. Bilirsiniz, Qurban İsmailov davamlı olaraq bir təkliflərlə gəlir. Tamam, o təkliflə mən razılaşmaram, o mənim seçimimdir. Amma nəticə etibarı ilə bilirsiniz necə öz obrazı ilə bağlı belə bir narahat olan insandır, onun haqqında düşünən insandır, əlavələr eləməyə cəhd eləyən insandır. Yəni tekstim var, gedim oynayım, çıxım gedim. Peşəkar adamdır da, yəni peşəkarla işləmək siz özünüz bilirsiniz necə belə adam ləzzət alır.
Doğrudan Qurban İsmailov mənim belə sevimli aktyorlarımdan biridir. Ondan elə mənim özümün də aktyor sənətindən ondan öyrənəcəyim çox şey var. Elə onun hansısa setlərdən, teatrdakı tamaşalarından elə çəkdiyi misalları, nümunələri dinləmək adama ləzzət verir. Günəşin peşəkarlığı bilirsiniz hardadır? Setdə ola bilər ki, Günəşin məsəl üçün də qalmaq yeri ilə bağlı problemi var və yaxud da nə bilim getməklə bağlı problemi var. Hər hansı bir problemi var. Günəş heç vaxt icazə vermir ki, o problemi rejissor bilsin. O ona heç vaxt yükləmir. Orada bəlkə də kimləsə dalaşıb, məsəl üçün də. Kimləsə dalaşıb. O mənim yanıma heç vaxt amma dalaşmışam, qanım qaradır, bax üzümdən bir, sifətimdən. Bu ab-hava ilə heç vaxt gəlməz. Bu ssenari, bu günəş, bu mən. Bizim işimiz budur. Qalan şeylər heç vaxt rejissora çatdırmır, rejissoru qatmır. Əslində obrazlardan sual salmağım nəyə görə idi? Bu Qurban İsmailov və Günəş Mehdizadənin oynadığı obrazlardan əlavə digər obrazlar var ki, mənə bu maraqlıdır ki, məsələn, bu obrazlar haqqında bir spin-off, yəni bunun davamı olan və ya o hekayənin əvvəli olan bir film və ya serial çəkmək. Mən indi onları səndən soruşacağam ki, hansı obraz haqqında, hansı obrazı ekranlaşdırmaq sənə maraqlı olardı? Şair dünyamalı yoxsa təvəkkül? Belə desəm, təvəkkül haqqında çəkilsə, insanlar daha çox izləyər. Çünki orada biraz kriminal elementlər də var təvəkküldə. Əvvəlki həyatında, yəni serialda göstərilir ki, bu türmədən çıxıb bura işə düzəlib. Daha çox izlənər, amma mənə çəkməyə maraqlı dünyamalı olar. Dünyamalı yoxsa Fəttah? Dünyamalı. Dünyamalı yoxsa Fəqan? Dünyamalı. Fəqan məncə sevilər amma gənclər arasında. O məntiqlə, amma mən dünyamalı çəkərəm. Dünyamalı yoxsa Gülzar? Dünyamalı. Dünyamalı yoxsa bələdiyyə sədri Cümşüd? Dünyamalı. Dünyamalı yoxsa Təranə müəllimə? Dünyamalı. Dünyamalı yoxsa Dadaş? Dünyamalı. Dünyamalı yoxsa Yunis? Dünyamalı. Dünyamalı yoxsa Vidadi? Vidadinin xarakteri elədir ki, o bizim çox seriallarımızda işlənmiş bir xarakterdir, obrazdır. Mən dünyamalı. Dünyamalı yoxsa Cabbar? Dünyamalı. Dünyamalı yoxsa İqbal? İqbal da məncə yetərincə var. Belə onun əsas xətti bu Gülzarla sevgi xətti idi. Dünyamalı. Dünyamalı yoxsa Səadət? Dünyamalı. Dünyamalı yoxsa Fərqanə? Dünyamalı. Dünyamalı yoxsa Səyid? Dünyamalı. Dünyamalı yoxsa Sadıq müəllim? Dünyamalı. Amma Sadıq da maraqlıdır, amma dünyamalı. Bu yaxşı. Dünyamalıdan başqa bu obrazlardan hansı sənə daha çox maraqlı olar? Məktəb direktoru yəqin ki. Ümumiyyətlə dünyamalı birisi də şairdir də bizim obraz, orada vətəndaşa da. Onun belə maraqlı bir aləmi var da. Həm ssenari baxımından bizə böyük imkanlar verər. O qəhrəmanı, yəni formalaşdırmaq, onu yaratmaq. Onun imkanları genişdir. Dünyamalı ilə bağlı çox yaxşı film çəkmirlər və ya serial. Onda buradan prodüserlərə müraciət edirik ki, Dünyamalı barədə film və ya serial istəyirsinizsə, kimə müraciət eləmək istədiyiniz bəllidir. Vətəndaş A-da mən izləyərkən həddindən artıq sosial mesajlar görürdüm. Bu sosial mesajlar Azərbaycan cəmiyyəti üçün nə qədər əhəmiyyətlidir və ya əhəmiyyətlidirmi? Məsəl üçün orada erkən nikah məsələsi var idi. Onu bir sosial mesaj olaraq qiymətləndirsə, bu lazımdır. Düzdür, bəzi tənqidçilər ifadə elədilər ki, bizdə artıq belə şeylər olmur. Amma biz Ağcabəddəki hadisəni gördük. Bu özü bir çox belə məyus oldum mən o hadisəni. 13 yaşlı qız uşağının hamilə qalmaq məsələsi. Yəni Azərbaycanda var bu məsələlər. Hələ də bəzi regionlarımızda, kəndlərimizdə təəssüf ki, valideynlər heç məktəbi bitirməmiş öz qızların ərə vermək istəyirlər və bunu dövlət yolu ilə həll eləmirlər. Ya imam nikahı, ya necəsə gizlin. Əsas odur qızım ərə getsin, canım qutarsın. Bilmirəm də, yəqin övladlarına canım qurtarmaq istəyir. Başqa buna ad qoya bilmirəm. Və vətəndaş adı buna toxunulmuşdu məsəl üçün. Erkən nikaha, orada da qızı məktəbə qoymurdular ki, bəs qızı ərə vermək istəyirik. Sonra görürük ki, bu yenə də var. Məsələn, Əlixan da çəkdi bu barədə bir film. O da lazım idi. Səriyyə filmi. Yəni var da. Deməli bu mesaj verilməli idi. Tənqidlər arasında bu əlavə olaraq da məsələn mən bunu da görürdüm ki, həqiqətən də bunu da deyirdilər insanlar ki, yəni
biraz daha fərqli mövzulardan danışın. Yəni bunu bilirik. Sanki mənə elə gəlir ki, Bakıda yaşayan insanlar belə məhdud bir çevrənin içindədirlər və o çevrənin içində o artıq o problemlər yoxdur deyə elə bilirlər ki, yoxdur. Sizə də belə kommentlər gəlirdimi və ya Vətəndaş ilə bağlı və ya fərqli necə tənqidlər gəlirdi? Tənqid məsəl üçün bir ara Gülzar obrazının üstünə düşdülər ki, niyə siqaret çəkir? Mən anlamıram da. Bu da çəkməlidir, çəkir də ya. Bu obraz bu siqareti çəkməlidir. Sonra məlum olur ki, bu ümumiyyətlə siqaret çəkən deyil. Məsəl üçün orada seks söhbəti var idi. Bir səhifə var idi. O səhifə paylaşmışdı o səhnəni. Vay, 3000 adam rəydə bizi söyürdü. Niyə seks sözü istifadə olunur? Yəni ictimai dövlət kanalıdır və bu səhnə o kanalda yayımlanır. Bu seks sözünə də bir qadağa yoxdur da. Yəni bu məsələnin adı budur da, yəni seksdir də. Ona çox bizi biraz yıxıb sürüdülər. Niyə seks sözü orada istifadə olunub? Yəni oradakı o dialoqun mahiyyəti qaldı bir qırağa. O sözün üzərinə düşdülər. Təkamül nəzəriyyəsini tənqid eləməmişdilər. Yox, təkamül nəzəriyyəsini tənqid elədilər. Sonra Hacı Şahin Həsənlinin səhifəsində bu paylaşıldı və orada qeyd olundu ki, Hacı Şahinin özü də təkamülü inkar eləmir. O söhbət o formada bağlandı. Oradan bir təsdiq gəldi deyə. Oradan bir təsdiq gəldi. Deməli problem yoxdur. Belə bağlandı. Bəs bundan əvvəl çəkdiyiniz məsələn Atılmışlar adlı bir serial da var. Onu gördüm. Ümumiyyətlə Azərbaycanda serial sektorunu necə dəyərləndirirsiniz? Təcrübə üçün mükəmməl dəyərləndirirəm. Məsələn, Atılmışlar o mənim ilk serial işimdir. 165 seriyadır. Orada təbii ki sənətsel baxımdan danışacaq heç nə yoxdur. Amma böyük bir təcrübə topladıq orada. O aktyorlu, rejissorlu, ümumiyyətlə texniki komanda hər gün çəkirsən, hər gün çəkirsən, hər gün həftədə bir dəfə dincəlirsən, hər gün 20 səhnə, 15 səhnə, 25 səhnə və ən sənə verdiyi müsbət özəllik sürətli düşünməyə səni məcbur eləyir. Çünki zamanın yoxdur, tez həll tapmalısan. Beyin başlayır işləməyə, o həlli tapırsan, çəkirsən, çıxırsan vəziyyətdən. Praktika baxımından mükəmməldir seriallarımız. Amma indi çəkəcəyimiz hansı ki 12 bölümlük, 10 bölümlük seriallarımız var. Orada özümüz daxilən təcrübə toplaya bilirik müəyyən, amma burada peşəkarlıq səviyyəsindədir, peşəkar yanaşma qolması. Bir növ onu bir növbəti mərhələyə addım kimi görmək olar da. 100%. O yəni əslinə qalsa, yəni bəzən insanlar baxırlar. Orada mən müsahibə gördüm. Belə bir ifadə öz var ki, yəni daha çox ailə məişətdən uzaqlaşmaq istəyirsiniz. Ümumiyyətlə Azərbaycan serial sektorunda belə həddindən artıq ailə məişətə fokuslanmağının səbəbi nədir? Yəni aydındır təbii ki, amma yenə də sizin də dediyiniz. Ailə məişət bilirsiniz, mən bu arada bir yerdə çıxış eləmişdim ki, prezident hansı ki seriallara pul ayırdı. 2011 idi səhv eləmirəmsə. 2011-dən bu pul ayrılanda heç kimə necə deyim, bir çərçivəyə salınmamışdı. Heç kimə bir qayda qoyulmamışdı ki, sən ancaq bu mövzunu çək. Amma niyəsə televiziya kanallarımız başladılar ailə məişət mövzusunda çəkməyə. Yəni bu pul ayrılıb da sənin əlində də başqa mövzuya da müraciət elədi. Niyə hamımız başladınız ailə məişət, evlilik, boşanma, qaynana, gəlin? Cəmaatı çox pis öyrəşdirdilər bu mövzuya. Yəni bilirsiniz. Hətta ailə məişət mövzusunda çəkilmiş keyfiyyətli seriallar da var, təəssüf ki. Yəni öyrəşdirdilər. Mən bir dənə müsahibimdə deyirəm ki, bu bir narkotikdir də, yeritdilər cəmaatın bədəninə. Sonra deyirlər ki, sən bunu tərk et. Bu belə asan da olmur, sən bunu ağıldəşiyə çevirmirsən də, bunun içindədir, bunu tərk edə bilmir. Bilmirəm, ailə məişət. Azərbaycan özü böyük bir ailədir. Mən baxanda ailə məişətdir də hər şey. Biz bütün sirayət edir bütün yaşantımıza. Mənə elə gəlir ki, amma bəzən asana da qaçırlar. Yəni büdcə olubsa və adam daha fərqli bir şey çəkə bilərsə, amma ailə məişət biraz daha belə asan həm çəkmək asandır, həm onun hekayəsini qurmaq nisbətən daha asandır sanki. Yəni seriallarda desə 3 dənə daimi məkan olur. O 3 dənə daimi məkan arasında geyib gəlirsən. Hətta bəziləri var ki, ümumiyyətlə mizanı dəyişmir. Prosta kameranı qurur, 3 kamera. İndi Hacı oynayır, Hacı gedir.
Elvin gəlir onun yerinə, Elvin oynayır, Elvin gedir. Belə-belə, yəni heç əziyyət də çəkilmir. Bəli, bəlkə də izləyərkən həzm olunmağı da rahatdır deyə tamaşaçı baxır. Bu da ola bilər və çəkilişi də sizin dediyiniz kimi asandır bəlkə. Buna görə asan da qaçırlar. Biraz da Otello'dan danışmaq istəyirəm. Otello'nu çəkdiniz. Əslində düz mən film izləməmişəm, amma izləyənlərdən gördüyüm rəylər budur ki, xeyli bəyənilmişdi, amma deyəsən tamaşaçılar tərəfindən o qədər də belə həyəcanla və ya daha çox diqqət çəkmədi. Bunun səbəbləri necədir? Biz Otello belə başladı ümumiyyətlə. O YouTube üçün nəzərdə tutulmuşdu. Onun ideya müəllifi mənəm. Mən Asimana bunu deyəndə düzü mən dram olaraq nəzərdə tuturdum. Asiman dedi ki, bundan çox yaxşı komediya çıxartmaq olar və məni inandırdı. Biraz nə etmək istədiyindən danışdı və məni inandırdı. Biz bunu çevirdik, elədik komediya YouTube üçün. Sonra qərar aldıq ki, daha buna əlimizi bulamışıq. Elə tam metraj kinoteatrda yayımlansın. Otello'nun 2 prodüseri var. Biri İslam Ağa, biri Nurlan Qarayev. Mən İslam Ağaya ssenarini gətirdim. İslam dedi ki, Azərbaycan tamaşaçısı bunu izləməyəcək. Çünki belə bir cümlə dedi ki, bu hələ kinoteatrda dəb deyil, bu vəziyyət komediyası, situasiya ilə güldürmək, nə bilim nə. Bizimkilər daha çox sözlə güldürür. Belə bir təxmini belə bir ifadə dedi. Çünki İslam həm də Hozunun prodüseridir. Yəni şutqalarla güldürəsən, belə filan. Dedim, yenə də mən çəkmək istəyirəm. O filmin büdcəsinin yarısını mənə verdi. Sağ olsun. Digər yarısını digər prodüser verdi və biz bunu çəkdik. Mənə görə yaxşı film alındı. Hətta Sevda xanım da bu barədə yazmışdı ki, yaxşı filmdir, sağ olsun. Film PR olunmadı. Təsəvvür edin, məni kim gördü, deyir ki, qardaş, sizin film heç orada qabağımıza çıxmır. Biz sizin filmi görmürük. Siz neynədir? Çıxartdınız bunu kinoteatrdan. Deyirəm, yox, hələ də var. Bu reklam eləyində bəs deyir. Biz eləyə bilmədik, bacarmadıq, yəni reklam işini. O PR məsələsi həqiqətən də çox axsayan tərəfimizdir. Bəs ümumi Azərbaycan kinosu üçün arzuların nələrdir? Mən bu sualı qərar vermişəm ki, bütün qonaqlarıma bu sualı verəcəm. Bu mənim ənənəvi sualım olacaq ki, arzunuz nədir Azərbaycan kinosuna? Azərbaycan kinosuna nə arzu eləyirsiniz? Azərbaycan kinosuna nə arzu eləyirəm? Özümə Azərbaycan kinosunda nəyi arzu eləyirəmsə, nədir mənim özümə arzu elədiyim? Özüm istədiyim ssenariləri çəkə bilim, istədiyim mövzulara müraciət eləyə bilim, büdcə sıxıntısı çəkməyim və artıq bizim kinomuz doğrudan da yavaş-yavaş inkişaf etməkdədir. Hansı ki, bu kinonun vasitələri var da, rəssam işi, operator işi, aktyor oyunu və s. Bütöv halda tək-tük filmlərimizdə görə bilirik bunu ki, hamısı yerindədir, bütün komponentlər yerindədir. Mənim arzu edirəm bütün filmlərə aid olar bu, bütün ifadə vasitələri yerində olar. Heç kim maddi sıxıntı çəkməz. Qəhrəman prodüserlarımız yetişər, onlar ancaq pulu dövlətdən almazlar. Özəl sektorlardan, özəl şirkətlərdən, sponsorlardan maliyyə taparlar. Azərbaycan kinosunu onlara sevdirərlər, inandırarlar və belə-belə kino öz iqtisadiyyatını yaradar. Biz də özümüzü daha azad hiss eləyərik. Tamaşaçılardan gələn rəylər ümumilikdə, yəni az-çox bəllidir. Bəs hansısa bir tamaşaçı rəyi və ya fikri belə sənin üçün unudulmaz olub ki, mən heç belə baxmamışdım, çox fərqli bir fikir bildirib. Belə bir reaksiya olubmu heç? Yəni tamaşaçılarla o münasibətdə belə bir şeylər olubmu? Bir də vətəndaş maraqlı bir rəy var idi. Mən bir səhnə çəkmişəm orada. Belə 2 mərtəbəli bir tikilidir. Gülüzar obrazı ilə İqbal obrazı orada pəncərədə dayanıblar. Mən İqbalı dar çərçivədən baxdırıram. Gülüzar amma böyük çərçivədədir. Bu təbii ki, mən bilərək elədiyim bir mizandır, tapşırıqdır. Bir universitet tələbəsi bir qız bunu rəy kimi yazıb. İqbal oradan ona görə baxır ki, o dar çərçivədən onun həyata baxışı belə dardır. O ona görə geniş çərçivədədir ki, onun həyata baxışı daha geniş bucaqdadır. Baxıram ki, ayrı vaxt deyirlər ki, belə şeylər eləməyin, tamaşaçı başa düşəndə. Necə bax görsən, bir tələbədir, bir qız yazıb bunu və universitetə görüşdə olanda o qız oradaydı. Çox xoş oldu onu görmək, o xanım. Valla deyirəm, tamaşaçını tupo yerinə qoymaq lazımdır. Yəni sən çək, nə istədiyin
lazım ünvanlara, nə elədiyin lazım ünvanlara çatacaq, nə eləmək istədiyini bilən biləcək. Çünki artıq mənə elə gəlir ki, tamaşaçılar yerli kontentdən daha çox xarici kontent izləyirlər və orada artıq müəyyən şeylər onlara aiddir. Elə bunu da soruşmaq istəyirdim ki, sənin tamaşaçılara tövsiyə eləyəcəyin 5 serial eşitmək istəyərdim ki, 5 dənə belə xarici və ya yerli də ola bilər, ürəyiniz istəsə. Yerli demə xarici olsun, çünki yerli deyəndə bunun xətrinə dəyməyim, onun xətrinə dəyməyim deyə biraz vəziyyət qarışır, amma xarici prodüserlərin, rejissorların xətrinə dəymək yəqin ki, olmaz. İlk ağlıma gələnləri deyəcəm, özümün bəyəndiyim seriallar. Başda Breaking Bad, çox sevdiyim serialdır. Dexter, Mindhunter. Əslində Chernobyl də qata bilərəm buna. Mini serialdır amma Mini serial olaraq Chernobyl də qata bilərəm. Yadıma gözümün qabağına gətirmək istəyirəm. Sopranos bəlkə. Çox sevdiyim serialdır, 5-liyə qatmaram. Amma yaxşıdır. O çox mükəmməldir. Gəlsin ağlıma. House of Cards. Adı belə də, səhv eləmirəmsə. Bəli, House of Cards. Kevin Spacey. Çox bəyəndiyim serialdır. Düzdür, yoldaşın əsas qəhrəmana çevirəndən sonra biraz maraqsız oldu. Yoxa çıxdı da nəsə belə. Pedofiliya söhbətinə gəldi. Pedofiliya yox da deyəsən daha çox təcavüzmü, ya nəsə belə bir söhbətlə bağlı onun bir uzaqlaşdırdılar, səhv eləmirəmsə. Bəs bu serial, məsələn 5 serial adı çəkdin. Bu seriallarda sənin belə ən çox bir tamaşaçı kimi izlərkən nəyə diqqət eləməyə çalışırsan? Təbii ki, rejissorlar biraz başqa cür baxır, amma yenə də. Ən başda süjet, gedişat, dramaturji məsələlər təbii ki. Çünki bilirsiniz, vizual olaraq dünyada zaten artıq bütün filmlər keyfiyyətli çəkilir. Bizim o zamanda deyilik də, baxaq, məni təəccübləndirsin, ssenarini qoyaq, qıraq, əsas yaxşı görüntü var. Klip deyil də bu, yəni məzmununu doldurmaq lazımdır. Məsələn, Breaking Bad'in özünə elə misal gətirsən, çox yaxşı süjeti var. Aktyor çox mükəmməldir. Ümumən deyərdim ki, maraqlı detal tapıblar da. Yəni sən bir professorsan, gedib narkotik işinə qoşulursan və öz tələbənlə belə bir işə vuracaq olursan. Yəni baxmayanlara çox spoiler vermək istəmirəm. Yox, birinci sezonda bir zəhmət onu bilirlər məncə. Onu baxmış olarlar. Ümumi Azərbaycan kinosunda nəyi görmək istəyirəmsə orada onu görürəm deyəm. İstədiyimi orada görürəm. İstədiyimizi reallaşdıran biriyəm, orada görürəm deyə mən ləzzət alıram da. Hər şey mükəmməldir. Mövzu, ən birinci mövzudur. Mövzu və o mövzu, mən həmişə deyirəm ki, ideya mənim üçün önəmli deyil. Bəzən deyirlər, əsas ideya, mənim üçün əsas ideya deyil. Burada ikimiz danışsaq 50 dənə bir-birimizə ideya deyərik. Mənə onu necə ssenari halına gətirirsən, bu çox önəmlidir. O ssenaridə onu necə görürsən, necə. Yəni onun implementasiyası. Bəli. Ssenari mənim üçün. Tamam, ideyanı tapdım, verdim sənə, oxudumsa dialoqlar bərbad, gedişat bərbad, hər şey bərbad. Nə edirəm mən? İdeyanı da zay elədim. Əsas ssenaridir. Əslində bu maraqlı bir yanaşma oldu. Çünki artıq dünyada belə biraz vizuallığa vurğular var, amma sən onu çox yaxşı dedin ki, artıq vizuallıq elə ya da belə hamı yaxşı səviyyədə çəkə bilir də. Bəs film baxımından nələri tövsiyə edərsən? Bir ilk 5-liyini filmlərdən də alaq. Təbii məndə təsiri zamanında böyük olub deyə Stalkeri qoyaram 1-ə. Elə düşünürəm. Sonra Godfather. Sonra bir zamanlar Amerikada Shining, Pulp Fiction. Əla, belə başa düşdüm ki, daha çox belə Hollywood kinosunu sevirsən, araya da ki, necəsə Tarkovski də düşüb. Yox, Tarkovski təsiri var ona görə. Özə mən ona çox gənc yaşlarımda baxırdım Tarkovski filmlərinə, amma açıq deyim anlamırdım. Yəni deyəm ki, belə baxıb durdım, anlamırdım. Sonra biraz yaşım artdıqca, mən dəfələrlə baxmışam əslində çoxuna. Yaşım artdıqca başladım daha çox tələbə vaxtı onun haqqında yazılan resenziyaları oxumağa. Tarkovski fəlsəfəsini anlamağa çalışırdım da, ifadə edirəm. Birinci onu öyrənməyə çalışırdım. Tarkovski kimdir? Kimdiliyin biraz qavrayanda nə demək istədiyin anlamaqda biraz çətinlik çəkmirsən. Amma çox maraqlı rejissordur, öyrədici rejissordur. Amma daha çox Amerika filmlərinə üstünlük verirəm. Amerika filmləri deyirəm ağlıma. Məsələn, türklərdən Nuri Bilge Ceylanı bəyənirəm. Necəsə. Xoşuma gələn rejissordur, işlərini sevirəm. Bir zamanlar Anadolu çox xoşuma gələn filmdir.
Orada da rənglər belə sarımtıl, qəhvəyi falan. Çünki ona da Tarkovskinin təsiri var. Özü də deyir zaten çıxışlarında. Bergmanın, Tarkovskinin təsiri var onda. Əslində yazarlardan da Dostoyevski. Əslində Tarkovski deyəndə ağla belə gəlir ki, yəni ondan təsirlənib gedib slow filmlər çəkənlər və s. Amma sən filmlərə baxanda heç demərsən. Sənin ayrı bir Mən ona görə də heç kimə qətiyyən pərəstiş eləmirəm. Çünki insan pərəstiş elədiyinə oxşamağa başlayır get-gedə. Mən o şeydən həmişə ehtiyat eləmişəm. Məsələn, Tarantino'ya baxmışam, onda daha başqa cür maraqlı yanaşma görmüşəm. Tarkovskidə başqa, Kubrickdə başqa. Amma o deməkdir ki, bunun arasında bir şey oxuram. Amma var bəzi rejissorlarımız ki, ad çəkmirəm də, etik deyil. Qardaş, mizanı da oxuruyub. Yəni belə nəysə, ona getməyim. Birini özdə dövlət maliyyələşdirmişdi. Bilirəm. Deməli, nə edirik? Deməli, belə bir məsələ var ki, mən sənə 10 dənə film deyirəm Azərbaycan kinosundan. Azərbaycan kinosundan sənə təsadüfi 10 film deyirəm və sən o filmləri sıralayırsan mənim üçün. Yəni ki, 1-dən 10-acan, amma növbəti filmlərin nə olduğunu bilmirsən. Yəni ki, bildin, elə bir formatdır bu. Başlayırıq Bəxt üzüyü. 9. Yuxu. 7. Aha, mən də yuxunu Bəxt üzüyündən üstün görürəm bu arada. Tütək səsi. Tütək səsi 5. Axırıncı aşırım. Axırıncı aşırım 6. Qanlı zəmi. Qanlı zəmi 10. Fəryad. Fəryad 3. Aha. İstintaq. Rəqəm qalmadı deyən görüm. Var. Hələ 1 var, 2 var, 4 var, 8 var. 8 var? 1, 2, 4, 8 bəli. Tamam, istintaq 8. Aha. Bəyin oğurlanması. Bəyin oğurlanması əslində maraqlı filmdir. Hansı rəqəmlər qaldı? 1, 2, 4. 1, 2, tamam 4 olsun. Bunlar qalıbsa. Bir cənub şəhərində. Bir cənub şəhərində hələ bilmirəm də, ikisi qalıb. 2 eləyə görə birinə çıx. Şərqli çörək. Elə məncə məntiqlidir. Yaxşı sıralama oldu sanki. Məncə məntiqli oldu. Biraz mənə elə gəlir ki, axırıncı aşırımı biraz arxaya qoydun, 6-ya qoydun, 6-cı yerdə. Rəqəm qalmadı da, 5 ilə 10 arasında. Amma pis deyil məncə də. Belə, yəni mənim bütün suallarım bitdi. Ümid edirəm ki, yeni layihələrini görərik. İstər televiziya layihələri olsun, istər film olsun və yenidən səni qonaq eləyərik. Mənim üçün çox xoş bir söhbət oldu. Vaxt ayırıb gəldiyin üçün və izlədiyiniz üçün də hamınıza təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Təşəkkür edirəm. ESET Digital Security. Progress. Protected.